yalnız bir yolla mümkündür. Şuraya gedən avtobuslara bilet almaq lazımdır və bu şəkildə tur təşkil olunur. Və ikinci yolda rəsmi qurumlardan icazə almaqdır. Bu icazəni mənə vermədilər. Daxili İşlər Nazirliyinə müraciət elədim və belə əsaslandırdılar ki, ərazi minalanıb, mənim həyatım üçün təhlükə ola bilər, ona görə də icazəni vermədilər. Halbuki ərazidən bir mina belə tərpənməmiş, yəni bizi ora buraxırdılar. Ama indi 2 il keçib müharibənin üstündən, indi deyirlər ki, ərazi minalıdır, ona görə sizi buraxa bilmərik. Və bir 5-6 aylıq cəhddən sonra ilk dəfə idi ki, elan edirdilər ki, bu biletlər hansı gün, hansı saatda çıxacaq satışa. Və həmin saatda mən gözlədim, çox ağır, çox belə deyək də, rəqabətli bir mühitdə bilet satışları həyata keçirilir və bilet ala bildim. Deməli, Şuşada bizi ikicə yerdə saxladılar avtobusda və o iki yerin hərəsində iki fərqli yeri göstərdilər. Bir Cıdır düzü və Vaqifin məqbərəsi, hansı ki bir yerdə avtobus dayanmışdı. Biz piyada olaraq getdik Cıdır düzünə qayıtdıq, Vaqifin məqbərəsinə baxdıq, ziyarət elədik və sonra avtobusa minib gəldik İzra hakimiyyətinin qarşısına. Burada da bizə deməli Bülbülün, Natəvanın və Üzeyir Hacıbəylinin o dağıdılmış heykəllərinin olduğu yeri göstərdilər düz İzra hakimiyyətinin qarşısında və Şuşa qalasının Gəncə qapısı qarşısında bir fotosessiya təşkil olundu və bununla da bitdi tur. Və mən soruşdum ki, bəs mən burada qalmaq istəsəm, yəni Azərbaycan ərazisidir, mən burada qalmaq istəsəm nə olacaq? Dedilər, mümkün deyil, siz qayıtmasanız avtobus qayıtmayacaq və bu qədər insanı bizi gözlətməyə məcbur olacaqlar. Sonra yolda iki dəfə bizi yoxladılar. Sanki başqa bir ölkəyə gedirmiş kimi portal məlumatları ilə icazəni bir dəfə Bakıda yoxladılar, bir dəfə də Füzulidə. Yəni, necə nə yoxladılar, nə mənada yoxladılar, nəyi yoxluyurdular? Füzulidə Bakıda icazə olub-olmamasına, amma faktik olaraq bilet alan hər bir şəxs avtomatik olaraq portala düşür və icazəsi olur. Bunu deyək ki, Bakıda yoxladılar, bilirlər ki, doğrudan da bu bileti Bəxtiyar Hacıyev alıb və oturur öz oturacağında. Bir də Füzulidə yoxladılar və Füzulidə ikinci dəfə yoxlayanda mən soruşdum ki, bəs ikinci dəfə yoxlamağın nə mənası var? Yəni, avtobusa minəndə yoxlamışsınız, ikinci dəfə polis əməkdaşı yoxluyor. Və dedilər ki, bəzən belə hallar olur ki, kiminsə aliment borcu olur, kiminsə vergi borcu olur, kiminsə məhkəmə qarşısında ödənməmiş icrası, icra edilməmiş öhdəliklər olur, kiminsə ölkədən çıxma qadağası olur və yaxud axtarışda olur. Belə insanları biz burada saxlayırıq, düşürürük avtobusdan, onlar getmirlər Şuşaya. Və mən təbii olaraq məndə belə bir sual yarandı ki, biz hansı ölkəyə gedirik? Yəni, ölkədən çıxırıqmı, başqa bir əraziyə mi gedirik? Çünki biz Kürdəmirə, Ucara, Qazağa, nə bilim, Ağdaşa, Lənkərana gedəndə bizi yolda saxlayıb, məhkəmə borcunun olub-olmamasını, vergi borcunun olub-olmamasını yoxlamırlar, adımıza stop olub-olmamasını yoxlamırlar, amma Şuşaya gedəndə, bu məsələləri yoxladıqlarını deyirlər. Bu birinci mənim üçün narahat edici məqam idi. İkincisi, bizə Şuşada sərbəst hərəkət eləməyə imkan vermədilər. Qrup şəklində yalnız polis müşayiəti ilə biz hərəkət elədik. Hansı ki, mən 2018-ci ildə Şimali Koreyada olmuşdum və dünyanın ən qapalı ölkəsi sayılır. Şimali Koreya ilə Cənubi Koreya dünyanın ən çox minalanmış ərazisi sayılır o sərhəd. DMZ adlanan sərhəd. Amma biz orada da olduq. 7 gün ərzində 7 fərqli şəhər və rayonda oldum mən. Bələdçilərimizə biz əvvəlcədən məlumat verirdik ki, məsələn, yolun sağında uzaqda bir kənd görürük. Olarmı ki, biz ora gedək? Deyirlər, bəli, olar. Avtomobili sürürlər, həmin kəndə gedirdik. Hansısa bir maraqlı obyekt görürdük, deyirdik ki, biz ora getmək istəyirik, ora aparırlar. Amma Şuşada belə bizdə bu sərbəstlik olmadı. Və məni ən çox narahat edən bir məsələ, avtobusda gedəndə bir sərnişin var idi. Yeri gəlmişəm, bunu da deyim. Avtobusa minəndən qısa bir müddət sonra Şuşalılar və qeyri-Şuşalıları siyahıya almağa başladılar. Və mən soruşdum ki, bu nə ilə bağlıdır? Dedilər ki, Şuşalılara icazə veriləcək ki, onlar evlərini görsünlər. Amma qeyri-Şuşalılar mütləq turda qalmalıdır polis müşayiəti ilə. Bu da mənə Avropa İttifaqında uçuşlar zamanı havalimanlarında o İYU-nan İYU lövhələrini xatırlatır ki, Şuşalılar və qeyri-Şuşalılar. Və bir Şuşa sakininə onunla danışırdım. Dedi ki, bəs bizim evimiz var Şuşada,
təxmini təsvir elədik hansı istiqamətdədir. Mən də birinci dəfə olduğuma görə həmin Ərəfədə çəkdiyim video və fotolar var idi. Və mən o foto və videoları göstərdim ki, bəlkə bu binalarıdır. Siz dedi, hə, bu binalardır. Binalarından birini tanıdı. Biz Şuşaya gedəndə məlum oldu ki, o 4 ədəd yan yana 5 mərtəbəli bina sökülüb, yerində də məscid tikilir. Baxmayaraq ki, Şuşada yəni əhalinin sayı çox böyük olmayıb və bundan sonra da çox böyük olub olmayacağını da bilmirik. Hələ ki Şuşalılar Şuşaya buraxılmır. Amma ən azından 2 məscid var. Yuxarı Gövhərağa və aşağı Gövhərağa məscidləri hər ikisi təmirdə idi. Buna baxmayaraq 4 ədəd deməli 5 mərtəbəli yaşayış binasını və çox bloklu yaşayış binasını dağıtmışlar və sakinlərin özlərinə xəbəri olmadı. Mən düşünürəm ki, bəlkə də Şuşaya sakinlərin gec buraxılması elə bununla bağlıdır ki, onlar xoşlarına gələn torpaq sahələri, hansısa obyektlər dağılmalı yerinə başqa bir obyekt tikilməlidir, ticarət mərkəzi, əyləncə mərkəzi və s. bunları tam olaraq dağıdıb, söküb, sonra özləri tikib, ondan sonra Şuşalıları bəlkə buraxarlar. Və eyni zamanda işğaldan azad olmuş digər ərazilərə insanların buraxılmamasının səbəblərindən də biri odur ki, yol boyu biz sağda və solda hektarlarla əkin sahələri gördük. Fındıq bağları salınmışdı, üzüm bağları var idi, nə bilim, taxıl sahələri və s. Yəni, Daxili İşlər Nazirliyi deyir ki, ərazi minalanıb, siz düz yolla gedib gələ bilməzsiniz, amma yəni, yol boyu sağ və sol hər yer demək olar ki, əkilmişdi, əkin sahələri var idi və bunlar da məndə olan məlumata görə bir çoxu hakim ailəyə məxsus şirkətlərdir. Paşa Holding'in altında olan deməli aqrar məhsulların istehsalı ilə, nə bilim, əkilməsi ilə məşğul olan şirkətlərdir və onlara icazə veriblər ki, həmin ərazilərdə əkin aparsınlar. Çox güman ki, həm də buna görə həmin sakinlərin geri qayıtması uzadılacaq.